müzakirə vaxtı verilişi efirdədir. Bugünkü qonağımız hərbi ekspert Ramil Məmmədlidir. Bugünkü verilişimizdə biz Türkiyənin şimal-şərqi Suriyada PKK-nın uzantısı YPG terror təşkilatına qarşı Barış Pınarı hərbi əməliyyatı, həmçinin Türk bu əməliyyatla bağlı Amerika Birləşmiş Ştatlarının və Avropa Birliyinin Türkiyəyə qarşı hədələri, həmçinin Misir, Cənubi Kipr və Yunanistanın bununla bağlı Türkiyəyə qarşı bir koalisiya formalaşması istiqamətində, həmçinin yaxın şərqdə gedən geosiyasi proseslər və bunun Cənubi Qafqazda təsirləri barədə hərbi ekspertimizlə müzakirə aparacaq. Ramil bəy, xoş gördük. Çox sağ olun. Ramil bəy, bildiyiniz kimi Türkiyə öz prinsipial mövqeyini ortaya qoyaraq Suriyanın şimal-şərqində PKK-nın uzantısı YPG terror təşkilatına qarşı Amerika Birləşmiş Ştatlarının ciddi təpkilərinə baxmayaraq artıq hərbi əməliyyatlara başladı, sərhəddə keçidlər. Bundan da əlavə Amerikanın prezidenti Trump'ın bununla bağlı Türkiyəyə razılıq verməsinə baxmayaraq həm respublikası, həm də demokratlar ciddi şəkildə Türkiyəyə qarşı bir sanksiyalar tətbiq olunmasını dilə gətirirlər. Türkiyəni hədələyirlər. Həmçinin Avropa Birliyinin baş katibi Juncker də bu əməliyyata qarşı çıxdı. Hətta bəzi ərəb ölkələri də bu əməliyyata qarşı etiraz bildirdilər. Amma bir məsələ burada var ki, Türkiyə bununla bu hərbi əməliyyatlarla bağlı rəsmi Dəməşqə bu məlumat verib. Demək ki, Amerika Birləşmiş Ştatları Trump bu Erdoğanla razılaşmasına baxmayaraq nədən Amerikada Türkiyənin bu hərbi əməliyyatlarına qarşı etiraz edirlər və Türkiyə bu əməliyyatda uğurla çıxaca biləcəkmi? İkinci sualdan başlayaq. Türkiyənin həmin əməliyyatlardan uğurla çıxması artıq yaxın bir həftə ərzində bəlli olacaq. Çünki hərbi əməliyyatların miqyası həddindən artıq böyükdür və üstəgəl bu hərbi əməliyyatlar açıq iri miqyaslı döyüş əməliyyatları deyil. Burada terror qruplaşmaları ilə kiçik həzimli lokal toqquşmaların sayı həddindən artıq çox olacaq və bu baxımdan əməliyyatların hansı müddətə uğurla yekunlaşacağı, ümumiyyətlə uğurla yekunlaşacaq mı sualına biz yaxın həftələrdə bizə aydın olacaq. Baxın, Zeytun budağı Afrin əməliyyatı, həmçinin Fərat qalxan əməliyyatı uğurla başa çatdı. Nə üçün biz bu Barış Pınarı əməliyyatında belə bir mövqeyə gəlmişik? Hərbi əməliyyat uğurlu ola bilər və yaxud uğurlu ola bilməz. Bu nəyə əlaqədərdir? Çünki birinci sadaladığınız birinci iki əməliyyat bir mənalı olaraq orada mövcud olan bizlərin, bizim və dünyanın bir çox ölkəsinin terror qruplaşması kimi tanıdığı Kürt partiyalarının, təşkilatlarına qarşı deyildi. Burada dini, radikal dini qruplaşmalar, İslam dövləti IŞİD dediyimiz IŞİD-ə qarşıydı əsasən və həmin dövrdəki vəziyyət, situasiya Türkiyəyə imkan verirdi ki, orada həmin əməliyyatları rahat şəkildə həyata keçirsin. Lakin bu hərbi əməliyyatın, yəni sülh bulağı, Azərbaycan dilində, bizim dilimizdə sülh bulağı adlanır, bu əməliyyatın miqyası və qarşıya çıxacaq vəziyyət və toqquşmalarda hansı şərtlər altında əməliyyatlar aparılacaq, bunlar əlbəttə əvvəlcədən bunlar nəzərə alınıb əməliyyata başlanılan zaman, amma gözlənilməz hadisələr də ola bilər. Bu baxımdan hesab edirəm ki, yaxın bir həftə, 10 gün ərzində biz Türkiyə Silahlı Qüvvələrinin uğur qazanıb və yaxud qazanmayacağına bir konkret fikir bildirə biləcək. Burada bir nüans var. Bildiyiniz kimi Türkiyə, Amerika Birləşmiş Ştatları həmin YPG terror təşkilatına çoxlu silah-sursat hərbi texnika verildi. Bəli. Və hərbi texnikalarımız Amerikanın verdiyi Türkiyənə müttəfiq dövlətdir.
Onlar Türkiyəyə qarşı işlənərsə, Türkiyənin Amerika cavabı necə olacaq? Həm axı həmişə daim Ankara deyirdi ki, YPG-yə verdiyiniz silahları geri alarsınız işlə qarşı hərbi əməliyyat keçiriləndən sonra. İndi işlə qarşı hərbi əməliyyatlar bitib, Amerika bu sözü tutacaqmı? Artıq hərbi əməliyyatlar başlayıb. Əvvəlcə ondan başlayaq ki, bu sualın cavabı əslində bu mən bildirəcəyim, bu toxunacağım məqamdadır. Amerika Birləşmiş Ştatları və Qərb, Avropa ümumilikdə yaxın şərqdə yeni dövlətin yaranmasının hər addımda o istəyi bildirirlər. Yəni bu Kürt dövlətidir. Həmin Kürt dövləti Ərəb dövlətlərinin ərazisiz hesabına yaradılması qərarlaşdırılıb, konkretləşdirilib. Əlbəttə, Türkiyə dövləti güclü olduğu üçün və vətənpərvərlik, milli his və digər məqamlar üstün olduğu üçün, dominantlıq təşkil edildiyi üçün Türkiyə ərazisindən hər hansı bir ərazinin qoparılaraq kürtlərə verilməsi müzakirə mövzusu deyil. Yəni, bu bir mənalı olaraq. Amma İraq və Suriyanın şimal ərazilərində bir parçalanaraq Kürt dövlətinin yaradılması ilə bağlı müəyyən fikirlər var. Artıq bununla bağlı Avropanın da konkret qərarı var, Amerikanın da qərarı var. Bu isə Türkiyə üçün həddindən artıq həyati əhəmiyyətli bir məsələdir. Çünki əvvəl onu bildirək ki, bu Türkiyədə yaşayan kürtlərin içərisinə bir partlayıcı maddədir, nağrası belə deyəm, partlayıcı maddə qoymaq kimi bir şeydir. İkinci bir məqam isə həmin ölkə yaranarsa Türkiyənin əzəli dini və ənənəvi bağlılığı olduğu Ərəb dünyası ilə əlaqələri kəsiləcək. Və Türkiyənə ərazi iddiası olan bir dövlət yaranacaq. Məhz bu faktor Türkiyənin bu sülh bulağı hərbi əməliyyatlarına start verməyə təkan verdi və düşünürəm ki, Türkiyə bütün gücünü qoyaraq bu əməliyyatdan qalib çıxmaq niyyətindədir. Çünki əgər bu əməliyyatda bir məğlubiyyət hadisəsi baş verərsə, bu Türkiyə Respublikasının, Türkiyə dövlətinin sütunlarını sarsıda bilər. Sizə Amerika Birləşmiş Ştatlarının qeyd etdiyim kimi respublikaçıların Türkiyəyə qarşı sanksiya hədələri bu reallaşa bilərmi? Türkiyəyə qarşı kongresdə belə bir qətnamə qəbul edə bilərmi? Və Türkiyə əgər belə Amerikadan belə sərt sanksiyalar tətbiq olunsa Türkiyə geri çevrilə bilərmi? Türkiyə bu son 20 il ərzində, Məhməd bəy, 20 il ərzində çox ciddi addımlar atdı. Öz siyasi elitasında təmizlik işləri apardı. Hərbi birləşmələrində, hərbi zabit heyətində, hərbi silahlı qüvvələrin hərbi elitasında bir təmizlik işi apardı və həmin o təmizlik işindən sonra ortaya çıxan qüvvələr daha çox mövcud hakimiyyətin, iqtidarın, həmçinin bir qədər milli amilləri nəzərə alan qüvvələr. Yəni, əvvəllər deyək ki, Türkiyə ordusunun əsas komandanlıq heyətində NATO hərbi birləşmələrindən keçib gəlmiş insanlar təşkil edirdisə, zabitlər təşkil edirsə, bu indi sayı azdır. Onsuz da Türkiyə ilə Amerika arasında münasibətlər İraq və Suriya məsələləri ilə bağlı kəskin şəkildə azalmışdı. Növbəti mərhələ isə Ərdoğanın dəyişdirilməsi, onun məğlub olması üçün, siyasətdə seçkilərdə məğlub olması üçün Amerikanın ciddi cəhətlə atdığı addımlardır Türkiyədə və buna görə onsuz da münasibətlər kəskindir. Yəni, bu kəskin münasibətlərin yaxşılaşdırılması əslində bu günləri Türkiyəyə o qədər də xeyir gətirmir. Çünki əgər Amerika ilə Türkiyə strateji müttəfiqliyi kağızda yox artıq real hərəkətlərlə atmağa başlasalar, onda Türkiyə həm Rusiya ilə, həm İranla əməkdaşlığı, əlaqələri demək olar ki, kəsə və öz qoşunlarını Suriya və İraq ərazisindən çıxardı. Bu isə Türkiyə üçün, Türkiyə dövləti üçün hazırda yol verilməzdir. Səbəblərdən biri də odur ki, qeyd etdiyim kimi, Türkiyə cənub bölgəsindən, cənub istiqamətindən öz təhlükəsizliyini təmin eləmək üçün məhz bu addımı atır. Orada nəzarətdə olan
lakin Türkiyə ərazisi olmayan bölgənin yaradılmasına çalışır. Bir məsələni qeyd edim. Erdoğan hakimiyyəti dəfələrlə Suriya rəhbərliyini qatil və terrorçu adlandırıb. Hazırda qeyd etdiyim kimi hərbi əməliyyatlar barədə rəsmi Dəməşqi məlumatlandırıb. Sizcə bu hərbi əməliyyatlardan sonra Türkiyə Bəşər Əsədlə əlaqələr bərpa edə bilər mi? Siyasətdə əlbəttə ki, maraqlar var. Hisslər və mənəvi məsələlər o qədər də önəmli deyil. Və hesab edirəm ki, və əslində bundan bağlı qərarım da konkretdir. Deməyək, Erdoğan, deyək Türkiyə və Suriya. Bir zaman keçəcək Türkiyə ilə Suriya yenə dost, qardaş, yaxın bir ölkə olaraq qalacaq. Ola bilər orada Bəşər Əsəd olmasın və yaxud bu tərəfdə Erdoğan olmasın. Amma real hazırki vəziyyət belədir ki, Erdoğan özü də başa düşdü ki, Bəşər Əsəd bu Suriya məsələsində münaqişənin, gərginliyin halqası, əsas halqası deyil. Yəni, burada gərginliyin əsas halqası tamam başqa bir qüvvələrdir. Məhz ona görə də bunun strateji xəttinə uyğun olmayan ölkələrlə müttəfiqlik birgə hərbi əməliyyatlara razılıq verdi. Bu, Rusiya və İran. Ki, Rusiya və İran bunun təmsil olunduğu, üzv olduğu blokda, hərbi bloka düşmən ölkələrdir. Bütün bunlara baxmayaraq, Türkiyə öz mövqeyini bildirərək, ortaya qoyaraq, bu cənub ərazilərində, Türkiyə cənub ərazilərində müəyyən üstünlük əldə etdi. Və o ki, qaldı, bayaqları sualda bildirdiniz, silahlarla bağlı Amerikanın Kürt terrorçu qruplaşmalarına verdiyi silahlarla bağlı, əlbəttə o zaman bunu IŞİD-lə bağlayırdılar, siz də onu qeyd elədiniz. Lakin verilən bir şey geri qaytarılması bir qədər romantik hisslərdir, düşüncələrdir. Digər tərəfdən də Kürtlərin həmin o qruplaşmaların orada güclü qalması, hərbi imkanlara üstünlük, hərbi üstünlüyə üstünlükləri olması Amerikanın özünə xeyirdir və hesab edirəm ki, əslində Amerika bütün yollardan, digər yollardan istifadə edərək Kürtlərin o partiyaların, o təşkilatların, qruplaşmaların orada tamamilə məhv olmasının qarşısını alacaq. Bir məsələn qeyd edirəm. Türkiyə Suriya münaqişəsində Rusiya və İranla koordinasiyalı şəkildə fəaliyyət göstərir. Demək olar ki, Suriya münaqişəsində Astana formatı çərçivəsində üst tərəfli əməkdaşlıq fonunda tam bir orta məxrəcə gələrək münaqişənin həlli yolunda müəyyən bir irəliləyişə nail oldular. Belə bir prinsip Dağlıq Qarabağ münaqişəsi ətrafında yarana bilər mi? Dağlıq Qarabağ münaqişəsinin formatı və oradakı vəziyyət tamamilə fərqlidir. Baxımdan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı hər hansı bir üçüncü tərəfin bu Suriya məsələsində olduğu kimi prosesdə iştirak etməsi mümkün deyil. Əsasən İran. Fərq yoxdur. Yəni, fərqi yoxdur. İstər İran, istər Türkiyə, istər digər İngiltərə deyək. Mümkün deyil. Çünki burada müəyyən amillər var ki, o mərhələlər artıq keçib. Mərhələlər keçib. Ona görə də burada yeganə yol Azərbaycan Silahlı Qüvvələrinin hərbi əməliyyatlara başlayaraq mərhələli şəkildə həmin əraziləri geri qaytarmasıdır. Əks təqdirdə biz daha bir 30 il gözləmək məcburiyyətində qalacaq Dağlıq Qarabağ. Aydındır. Bu rəsmi Bakı Türkiyənin apardığı hərbi əməliyyatlara hər hansı bir dəstək verə bilərmi? Bu siyasi həmçinin? Əlbəttə, Azərbaycan siyasi dəstəyini əsirgəmir bu məsələdə. Ən azı Türkiyənin bu hərbi əməliyyatlarının, hərbi əməliyyatının əleyhinə hər hansı bir mövqe nümayiş etdirmir. Bunun özü də bir dəstəkdir. Yəni, açıq şəkildə dəstək göstərməsə də. Digər tərəfdən də Azərbaycanla Türkiyə strateji müttəfiqdir. Özlə hərbi sahədə strateji müttəfiqdir. Və strateji müttəfiqlər hər hansı bir iri miqyaslı və yaxud da bu səbkili tədbirlər həyata keçirəndə bir-birlərini məlumatlanırlar. Dövlət başçıları səviyyəsində bir-birini məlumatlandırır. Türkiyə rəhbərli, Azərbaycan rəhbərli məlumat verir. Mən əminəm ki, Türkiyənin prezidenti Rəcəb Tayyib Erdoğan
Azərbaycan prezidenti İlham Əliyevlə görüşlərin birində bu niyyətini açıqlayıb və o bu qəbul olunmuş qaydadır və beynəlxalq siyasətdə, diplomatiyada qəbul olunmuş qaydadır ki, sən ölkə olaraq strateji müttəfiqinlə bu məsələni müzakirə eləməlisən və öz niyyətini üstü örtülü də olsa deməlisən, bildirməlisən. Çünki gərgin vəziyyət yarananda, force major vəziyyət yarananda strateji müttəfiqə müraciət edib ondan dəstək istəyə biləsən. Aydındır. Çox sağ olun. Mən təşəkkür edirəm sizə. Bugünkü qonağımız hərbi icmalçı Ramil Məmmədli idi. Sağ olun.